Axşamınız xeyir olsun müəllimlər. Zəhmət olmasa bir dənə canlı bəyanat paylaşaq. Bir də məullimlər, olduğunuz qruplarda zəhmət olmasa bir dənə bizim linki paylaşın, başlayaq. Sınağın izahı olacaq, hamının diqqəti bizdə olsun. Çox gözəl, ilahə müəllimə, 9 nəticə də gözəldi, amma indi izahını verəcəm, narahat olmayın. İzahını indi verəcəm. Te canlı maksimum bəyənək müəllimlər, hər kəs gəlsin, başlayırıq. Yaza bilməyənlər, bizim müdavimlər olmayanlar, yaza bilməyənlər heç üzülməsin. İnşallah ki, də geniş şəkildə izahını verəcəm, e, tam aydın olacaq sizə. Heç üzülməyin, yaxşı olacaq inşallah. Bir dənə canlı maksimum bəyənək başlayırıq. 2 dəqiqə başlayırıq. Bir dənə bəyənmə müəllimlər, bəyənmə maksimum bəyənmə maksimumun bəyənmə. Canlı bir dənə hər kəslə paylaşaq. Olduğunuz bütün qruplarda. Bax, əgər siz tam nəticə istəyirsinizsə, olduğunuz qruplarda bizim zəhmət olmasa canlımızı bir dənə paylaşın. Mən bir dənə burda qələmi götürüm, mənə rahat olsun. Yoxsa biz burada yaza bilməyəcəyəm. Mən hər dəfə unuturam bu qələmi bura qoşlanda. Reklamlar bizi bezdirib. Həqiqətən. OK. So. Ən rahatı. Yaxşı, bir də canlı hər kəs bəyənsin. Hamı bilirsiniz ki, bu ə, suallarda səhv edən müəllimlərimiz var. Mənim müdavillərimdən belə deyim 8, 9, 10 belə yazan var idi bunlara. Niyə? Çünki mən bunların izahını vermişəm onlara mükəmməl şəkildə video göndərmişəm, mükəmməl formada, səs, mükəmməl formada e, PDF, yəni PDF-də də, formada yazmışam ki, onlar çox gözəl bilirlər ki, nə nəyə aiddir. İndi bu orta məktəb deyil ki, digər müdavimlər bunu bilməyəcək. Dəstək olacaqım sizə. Təbii ki, sizə kömək olacağam, siz də bunları biləcəksiniz. Ona görə siz də bizə dəstək olaraq müəllimlər, bir dənə zəhmət olmasa canlımızı bəyənmək və digər yoldaşlarımızla bölüşməyi unutmuya Yenə də deyirəm, sizin dəstəyiniz bizim üçün ələmlidir, bizim üçün dəyərlidir və bundan qabaqki də video açmışdıq. Həmin videoda da biz planlaşdırmanın izahını verdik, amma məlimlər, canlıyı yekunlaşdırandan sonra baxırsız, amma heç bir rəy yazmırsınız, heç bir dəstək göstərtmirsiz. Bəs biz bu qədər sizə dəstək göstəririk, siz amma Bir rəyi bizə çox görürsüz. Çox xahiş edirəm öz fikirlərinizi bizim videolarda sonda, yəni video qutarandan sonra öz rəylərinizi yazmağı unutmayın. Hər biriniz hər biriniz bizim üçün dəyərlisiz. Həqiqətən də çox dəyərlisiz. Ümidvaram ki, siz öz fikrinizi bizim rəy bölməmizdə mütləq şəkildə yazacaqsınız. Yaxşı bir səhvim oldu acıq olma müşahidə etməyə biraz qarışdırdım. Hə, ailə məmələ. Keçən dərslərdə bunu dərsdə qarışdırdınız. E, i̇ndi çubo bu? biz bunu indi zahir edəcəyik, sadə formatda öyrənəcəksiniz. Yəni burada heç bir problem yoxdur. Sadəcə çox xahiş edirəm. Yanınızda uşaq, böyük, balaca kim varsa çıxardın. Yəni mənim izahlarımı maksimum şəkildə diqqətlə dinləyəcəyiniz bir ortama keçin. Və bir də mənim müdavimlərimdən burada kimlər varsa, mən müdavimlərimdən narazıyam. Çox narazıyam. Bir niyə sualı verin deyir niyə məlmə? Çünki mən sınağa atmışam canlıdan sonra canlıdan sonra mən sınaq atdım. Sınağı işləyiblər. Dəfələrlə e, yazmışam qrupda. Müəllimlər sınağa atıram, hazır olun 10 dəqiqə, 3 dəqiqə, 5 dəqiqə. Sınağı atıblar, nəticəsini müəllimlər yazır ki, mənim sınaq hardaydı? Mən xahiş edirəm hər birinizdən. Bizim 4 ay vaxtımız var. Hər yarım saatdan 1 Gözünüz material və sınaq qrupunuzda olur. Müzakirə qrupunuzda olur. Nə oldu? Sınaq qrupunda, nə oldu? Material qrupunuzdadır. Mən çox xahiş edirəm, bu 4 ayı mən təkcə gedə bilmərəm. Bir yerdə getməliyik, müəllimlər. Başa düşürəm, başqa dərsdə olan müəllimlər var. Mən sizi gözəl başa düşürəm. Demirəm, hey, həmən dəqiq ən azından gedin işləyin. Mən onu demirəm. Amma elə şey var ki, mən atıram, müəllim deyir ki, onu harda atmışdınız müəllimə? Ən azından tez-tez qruplarınıza baxın ki, birdən müəllim nəsə atar, mən geri qalaram. Çox xahiş edirəm, mən sizə gözəl başa düşürəm, başqa ixtisaslarınız da var. Anlayıram sizi. Həqiqətən də başa düşürəm. Hətta burada ibtidai sinif müəllimləri var, informatika var, çətindir, başa düşürəm. Amma mən istəyirəm ki, Pis görsəmir, müəllimlər. Bir də zəhmət olmasa orda effekti artırın. Ola bilər sizdə effekt zəifdir. Effektinizi artırın, düzələcək. Mən baxıram, yaxşı da görsəniz. Hə, yəni çox xahiş edirəm, biraz tam diqqətli olar. Uşaq imkan verir xəstə. Başa düşürəm, müəllimlər, hamınızı başa düşürəm, amma vallahi bizim orada imkanımız olmayacaq, deyək ki, uşaq xəstə idi. Yəni bunu deyə bilməyəcəyəm. Yaxşı getdik, başladıq. Deyir ki, o bilir ki, bax metaqognitivdə bir məsələ var. 3 dənə mərhələ var. Birincisi birincisi nədir? Özünü monitornik, özünü qısa yazıram, monitornik. İkincisi tənzimləmə, tənzimləmə. Üçüncüsü isə artıq qiymətləndirmə, qiymət verir. Aha. İndi bizə lazımdır ki, bu mərhələləri sadə formada öyrənək. Aha. Deyir ki, o bilir ki, dərslərdə etdiyi səhvlə, etdiyi hərəkətlər düzgün değildi. Və bu hərək məktəbdə ediləcək hərəkət deyil. Bu zaman şagird metaqognitiv bacarıqların hansı mərhələsində olacaqdı? Demək deyir ki, Şagird bilir ki, dərslərdə etdiyi hərəkətlər düzgün değildi. Və bu hərəkət məktəbdə, bu məktəbdə ediləcək bir hərəkət deyil. Və bu hərəkəti edir. Aha, burada sual verir ki, şagird hansı metaqognitiv bacarıqlara malikdir? Yazın müəllimlər, ola bilər ki, digər başqa müəllimlər ola bilər, yeni qoşula bilər. Ona görə mən hazır cavabdan başlamıram ki, bir-bir təhlil edək. Demək Şagird bilir ki, dərsdə etdiyi hərəkətlər düzgün değildi. Və bu məktəbdə ediləcək hərəkət deyil. Aha. Bu nə olacaq, müəllimlər? Baxın. Biri var monitornik. Yəni monitornik, şagird özünü monitorni gedir. Yəni özünü özünü monitorni gedir. Biri var özünü qiymətləndirir, mühakimə edir. Deyir ki, özünü monitorinqdə şagirdin özünü mühakimə etməsi yoxdur. Özünü monitorinq odur ki, hələ özünü tanıyır. Mən müəllimlərimə belə izah eləmişəm. Təsəvvür eləyin ki, dieteyə başlamaq istəyirsiniz. Nə zaman qərar verirsiniz? Özünüzü monitorinq edəndə görürsüz ki, kilolarınız artır. Bir gün görürsüz 55 kilosuz, bir gün görürsüz 58, bir gün 59, bir gün 60, 61i keçəndə Uşa görürsüz ki, siz kökələ kökələ gedirsiz və özünüzü monitorni gedirsiz. Bu adlandırılır nə müəllimlər? Özünü monitornik. Demək müəllimlər, əgər şagird bilirsə ki, etdiyi hərəkətlər səhvdir, demək monitornikə aid olacaq. Monitornik çünki özünü neyib, özünü monitorni gedir. Özünə bələdtdir. Özünü monitornikdə var, açaq olmaq var və var müşahidə. Müşahidə olacaq yoxsa özünü e, monitornikdə açaq olmaq. Əlbəttə ki, açaq olmaq. Niyə? Çünki artıq hərəkətləri bilir. Başa düşüb, anlayıb, dərk edib. O demir ki, səhv etdiyi hərəkətlərə, hərəkətləri müəyyənləşdirdi, vəaq da kəsəf etdiyi hərəkətləri e, fikir verməyə çalışdı. Xeyr. Hələ müşahidə etmir, artıq müşahidədən keçibdi ağac olmaya. Ona görə də cavab olacaq ağac olmaq. Çünki bu insan artıq kiloları müşahidə edib, artıq bilir ki, arıqlamasam mən daha çox kökələcəm. Mən müəllimlərimə bir möhtəşəm izahatmışam e, bu metaqognitivlə bağlı, onlar yaxşı bilir. Bəli, səhfi doğrunu bilmək Ə düzgün şəkildə bilmək və s. bunlar adlandırılacaq nə? Meta-kognitivin demə acaq olması, acaq olma olacaq. Bəli, müəllimlər. Cavab nə olacaq? Aqaq olma. Birinci sualın cavabı acaq. Kim səhv etmişdirsə geniş şəkildə izahını verirəm ki, artıq bilsin ki, niyə səhv edibdi. Yaxşı. Sonra davam eləyərik. Maksimum sürətlə bir dənə canları bəyənək, müəllimlər. Canlını bir dəfə bəyənək və paylaşaq digər yoldaşlarımızla. Bir də ki, kim canlı bəyəmiyibsə canlı bəyənsin, zəhmət olmasa ikinci suala keçirik. Və e, sonradan videonu dinləyən müəllimlərdən xahişim var ki, zəhmət olmasa videonu bəyənərsiz və öz fikirlərinizi şərhlə bölməsində yazmağı unutmayın. Və siz də digər müdavimlərim kimi yüksək nəticə toplamaq istəyirsinizsə 050 566 00 nömrəsindən əlaqə saxlayıb 0061 daha doz nömrəsinə əlaqə saxlayıb yeni qruplarımıza qoşula bilərsiz. Mart və aprel qruplarına. Yaxşı. Hüseyn fikir verdi ki, məsələlərin həllində daha çox hesablama hissəsində tez-tez səhv edir. Aha. Hələ fikir verir. Hələ fikir verirsə nə olacaq, müəllimlər? Bax, hələ fikir verir. Şagird hələ fikir verir ki, mən harda səhv etmişəm. Demək, müşahidə edir hələ müşahidə edir. Desəydi ki, belə bir şey desəydi ki, əgər Hüseyn fikir verdi ki, məsələnin ardıcılıq hissəsində hesablamada səhv edir. Və və hesablamada səhv etdiyini bilən Həsən səhflərin üzərində işləməyə çalışdı. Bu onlarda acaq, acaq. Niyetə məqzunay müəllimə niyə dayanaq? Yazıb dayananda. Niyə dayanaq? İzah verməyim? Bu suallar Telegram kanalında var. Əgər e, işləməmisinizsə, saxlayıb işləyin, ondan sonra videoya baxın. Axı işləyən müəllimlərə mən yavaş-yavaş gedə bilmərəm. Mən bunu öncədən atdım e, Telegram kanalına. Demək, əgər deseydi ki, Xədicə səhv eləmisən, izah verirəm. Əgər deseydi ki, Hüseyn e, fikir verdi ki, Məsələnin ardıcıllıq həllində daha çox hesablamada sərf edib və bilir ki bu sərfləri, əgər bilir ki bir şey olsaydı, anlamalı bir şey olsaydı, onda olacaq müəllimlər, yadınıza saxlayın, cavab olacaq onda açaq mərhələsi. Amma fikir verir, sadəcə hələ fikir verir ki mən harda sərf eləmişəm. Məyyənləşdirmək istəyir. Məyyənləşdirmək nə idi? Onda müşahidə idi. Bəli. Amma desəydi ki, Hüseyn fikir verdi və bildi ki, səfrləri sırf məsələlərin həlli ardıcılığındadır, artıq bu olacaydı, e, nə acaq olmaq. Yaxşı, e, aşağıdan yaza bilərsiniz, problem yoxdur, müəllimlər. Yaxşı davam edirəm. Cavab oldu acaq olmaq. Yaxşı, indi belə bir sual formulaşardı. Bəs müəllimə məqsədin müəyyənləşdirilməsi, planlaşdırma və yax da refleksiya Nə zaman olacaq? Aha, acahı dediz. Baxın deyirəm. Əzizlərim, əgər burada desəydi ki, Hüseyn fikir verdi ki, məsələnin həllində daha çox hesablamada səhflər verir və qərara gəldi ki, o bu səhfləri aradan qaldırsın və bunun üçün əlindən gələni etsin. Bu o lacədin məqsədin müəyyənləşdirilməsi. Desəydi ki, Həsən əvvəllər məsələnin həllində daha çox səhflər edirdi və indi isə məsələnin həllini düzgün edir. Və o əvəllər nəyə sərf etdiyini düşünüb, başa düşüb və bu günləri nə, nələri düzgün etdiklərini yaxşı bilir. Bu olardı refleksiya. Və oxtdakı məsələnin həllində daha çox hesablama hissəsində sərf edən Aidan özü üçün bir yol seçib, bir fərqli şəkildə, belə deyək, yol seçərək bunu aradan qaldırmağa çalışdı. Bu zamanda olardı planlaşdırma müəllimlər. Yəni hamısına uyğun misal çəkirəm ki, tam şəkildə yadınızda qalsın. Yaxşı, canlı bir dənə mə bəyənək, müəllimlər. Mən istəmirəm hər dəfə eyni mövzu haqqında danışaq. Bir az da yeniliklər haqqında danışmaq lazımdır. Bizim kanalımızda artıq sizlər üçün yeni mövzu ilə bağlı e, videolar, izahlar, səslər olacaq. Mənimə biraz yavaş-yavaş deyir, izahlarınız beynimə otursun. Necə, səsimi yavaş deyim, yoxsa e, danışığı yavaş deyim? Yaxı. Yaxşı, nisbətən yavaş-yavaş deməyə çalışaram. Tez-tez deyirəm, misal çəkirəm də, ona görə tez-tez deyirəm. Misal çəkdiyim üçün. Yaxşı. Gəldik, 3-cü sual. Azər etdiyi səhflərin fərqinə varır və bunları düzəltmək üçün özünə fərqli bir yol seçir ki, səhflərini düzəldə bilsin. Azərdə hansı metaqognitiv bacarıqlar formalaşıb? Yavaş-yavaş deyəndə də müəllimlər yatırsınız, ona görə bir az canlı formada deyirəm ki, bir az divijeyn edəyisiz. Hə, etdiyi səh səhfin fərqinə varır və yol seçir. Bayaq dediyim misalın bir e, tərəfidir. Bağ, əgər etdiyi səhfləri müəyyənləşdirsəydi, nə olduğunu müəyyənləşdirsəydi, olacağıdı özünü monitornikdə müşahidə. Etdiyi səhflərin fərqinə varıb, nədə səhv etdiyini bilsəydi, olacağıdı özünü monitornikdə ağah olmaq. Qırağdakı insanlar ona səhvini desəydi, olacağıdı özünü monitornikdə rəy. Amma Artıq bu insan etdiyi səhvlərin fərqinə varır və bunları düzəltmək üçün özünə fərqli bir yol seçir. Səhvlərini düzəldə bilməsi üçün yol seçirsə, artıq nə olacaq? Özünü tənzimləmədə planlaşdırma, artıq plan qurur. Planlaşdırma. Plan qurur ki, mən bunu necə aradan qaldıra bilərəm? Bəli, özünüb özünə bir plan qurur planlaşdırma olacaq. Özünü e, demək tənzimləmədə planlaşdırma olacaq, cavab A bəndi olacaq. Çünki o özünə yol seçir. Yəni fərqli-fərqli situasiyalarda da deyirəm ki, yadınızda tam qalsın. Bunu elə formada keçmişəm ki, sizə inanmıram ki, sizin yadınızdan çıxar. Sadəcə sualların hər tipini mən deməyə çalışıram ki, sizin yadınızda qalsın. Cavab oldu özünü tənzimləmədə planlaşdırma, çünki özünü tənzimləyir özünü tərzimli plan qurur ki, bunu necə həyata keçirə bilərəm. Yaxşı, davam eləyək. Amma canlının bəyənməsi azdır. Bir dənə canlı maksimum bəyənək, müəllimlər. Hər kəs bir dənə canlı bəyənsin, bəyənməyə müəllimlər. Bir dənə canlı bəyənmə eləyək. Bir də hər kəs bəyənsin, bəyənmə. Maksimum sürətlə bir dənə bəyənmə eləyək, müəllimlər. Qoşulun hər kəs Zəhmət olmasa dəstək olaraq bir dənə canlını hər kəs bəyənsin, davam eləyək. Və kanala abunə olmayan müəllimlər, zəhmət olmasa aşağı hissədən kanala abunə olsunlar ki, bütün yeni dərsliklər, yeni videolardan xəbərdar olasınız. Və və MİK və sertifikasiya mərhələsini hazırlayan müəllimlər, təhçə kurikulum üzrə yox, inşallah Allah qismət eləsin. Müsahibə mərhələsinə gələc çıxaq, o vaxtı da sizə böyük dəstəyimiz olacaq. Ona görə də indidən bizim kanala abunə olun ki, elə məs bütün məlumatlardan xəbərdar olasınız. Yaxşı. Hüseyn bir dəqiqə sualın yarısı düşüb deyəsən. Hə, deyirəm axı Hüseyn, amma nədir? Hə. Kamil dərsləri oxuyandan sonra müəllim bu hissəni yaxşı etmisən, Hüseyn. Amma çalış bu yollardan da istifadə edir. Kamil isə fikirləşir ki, bu yolla etsəm bəlkə də daha düzgün olardı və deyilənə əməl edir. Kamildə hansı metaqognitiv bacarıqlar formalaşıb? Ee, yeni başlamamışıq, 20 dəqiqə olar başlamışıq. Aha, bir də oxuyuram. Zəhmət olmasa yeni qoşulan müəllimlərdən bir-dənə canlılıq bəyənmək, e, bəyənməyə xahiş edirəm. Demək deyir ki, Kamil dərsləri oxuyandan sonra müəllim: "Bu hissəni yaxşı etmisən, Hüseyn." Amma "Çalış bu yollardan da istifadə etdir." Kamil isə fikirləşir ki, "Bu yolla etsəm bəlkə daha düzgün olardı" və deyilənə əməl edir. "Bəli, rəy var. Rəy var. Amma hansı rəy? Özünə monitornikmi? Yoxsa özünə tənzimləmədəki hansı ki? uyğunlaşma hansı olacaq? Uyğunlaşma niyə? Uyğunlaşmada deyirdi ki, özünün strategiyasına qıraq insanlar nə sə deyəndə, məsəl üçün deyirəm ki, bunu yaxşı eləmirsən, bu hissəsində belələsən daha yaxşı olar. Ha, hə, bu nə olacaq? Bu artıq nə niy niyəcə? Orda uyğunlaşmağa çalışacaq ki, Quld bu deyilən strategiyadan da istifadə edim, görüm bəcə daha yaxşı olar. Desəydi ki, Kamil dərsləri oxuyandan sonra müəllim bu hissəni yaxşı etməməsən, Kamil deyir, Kamil desəydi, hə, olacağıdı cavab, özünün monitorinin rəyi. O özünü izləyib rəyə fikir verəcəydi. Amma burada deyir ki, çalış bu yollardan istifadə et. Kamil isə fikirləşir ki, hə, Mən bunlardan istifadə etməliyəm. Özünü tənzimləmənin uyğunlaşmasından istifadə edir. Yəni vəziyyətə uyğunlaşmağa çalışır. Səfini düzülü düzəltməyə çalışır. Cavab olacaq özünü tənzimləmənin nəyi? Uyğunlaşması. Cavab nə oldu? Özünün tənzimləmənin uyğunlaşması. Yaxşı. Bu hissiyə qədər başa düşməyən var? Baxın, rəy iki cürdür. Bax, rəy iki cürdür. Biri var özünü monitornikdən rəy. Yəni burada sadəcə şagirdə monitornik üçün deyirəm, "A, sən necə kökəlimisən?" Yoxsa ki, "Sən necə xarab olmuşsan?" Bir millətin belə danışığı var. "Sən necə xarab olmuşsan?" Nəsə xəstəliyin yoxdur, Allah uzaq alsın, belə deyirlər. Adamı bir ürəyinə də qurt salırlar. Bu artıq özünün monitorinik, insan gedir özünümü şahid edir ki, bəki məndə nə səbər, həqiqətən kök kəlmişəm, mən necə belə deyək, daha irəli çollara gəlmişəm və s. Bəli. Amma özünü tənzimləmədir. Artıq sənə yol istiqamət göstərir, fəaliyyətin stimullaşdırması, konstruktiv rəy göstərir. Konstruktiv rəy özünü tənzimləməyə aiddir. Bəli, kurikulum məntiq tələb eləyir. Bəs mənim Müəllimlər, siz inanırsınız mən kurikulum dərsi keçəndə, mənim müəllimlərin bilir də kurikulum günü mən çökürəm. Həqiqətən. Həqiqətən kurikulum günü mən çökürəm. Niyə? O qədər beyin işlədirəm. Mən sualları, bax bu suallar var ha. Mən bu sualları burada yazmağıma baxmayın ha, burada tərtib eləməyimə. Yəni mən ancaq belə tərtib eləmirəm axı. Mən dərslə anidən testlər qururam. Yəni beynimi işlədirəm, başa düşdünüz? Yəni mən boş-boşuna hə, təhsil forması nədir, təhsil alma forması nədir, həqiqimləndirmək istəsini izah elə, belə şeyləri yox. Ancaq beynimi işlədirəm, suallar verirəm. Lövhə qarşısında sualları yazıram, müəllimlər cavablandırır. Sual yazıram, yanlış, doğru və yaxdakı hansı nəyə aidddir. Və o da o qədər məntiq tələb edir, o qədər beyninizi tələb edir ki, ya yəni, artıq mən gün sonunda artıq hiss eləyirəm ki, bu çökürəm həqiqətən də. Kurikulum çox düşündürücü, çox məntiq tələb edən, çox belə deyək də həqiqətən çox sevirəm, amma bəzən də həqiqətən çox yorucu olur. Amma məncə, mənim düşüncəcə yaxşıdır. Niyə lazımdır? Niyə? Biz əgər bu gün bunun cavabını tapa bilmiriksə, inanın mənə, ibtidai sinifdə şagirdlər var ki, onlara elə bir məntiqi suallar salırlar. Demək mən məntiqdən yaxşıyam. E, MİK imtahanına hazırlaşanda mən məntiqdən hazırlaşmışam. Yəni Mə məyan e, belə deyək də qədərilə bilirəm də, müəyyən qədərilə bilirəm. Yəni tapa bilirəm, yəni yadımda qaldığı qədərilə. Mənim bacım oğlu 3 4-cü sinifdə oxuyanda, 4-cü sinif idi sərf eləmirəm isə. Qətən e, də bizə bir dəfə məsələ verdi. Ki, bir dəfə bunu tapaq da ana, mən bunu tapa bilmirəm. Biz də indi böyük insanlar, indi uşaqdır deyirik, gəl gəl tapaq, gəl tapaq. İnanırsınız mənə? Nə mən tapa bildim, nə onu anası tapa bildi, heç kim tapa bilmədi. Sual bilirsiniz necə qarma-qarışıq sual idi. Qayıqda nə bilim nə var idi, biri apardı ora qoydu, bizni apardı bura qoydu, nə bilim nənə. Nə? Yəni deməyim bilisiz nədən ibarətdir. Bu məntiq onun yanında heç nə eliyərdi. Sonradan oturmuşuq, bir dəftər götürmüşəm. Orda dedikləri şəkil, axırda başa düşürəm ki, söhbət nədən gedir. Yəni deməyim ondan ibarətdir ki, indiki yeni texnikalara bu nədir ki, heç nədir. Yəni indiki uşaqların maşallah elədiklərini görsək, həqiqətən adam belə mətl qalır. Bəli, məntiq lazımdır, müəllimlər. Yaxşı. Yəni misal o nəyə getmək istəyirəm? Siz sabah məktəbdə işləyəcəksiz də. İndiki zamanəçi uşaqlar bizdən daha çox bilməməlidir. Biz onlardan çox bilməliyik. Baş davam eləyək, müəllimlər. Demək 5-ci sual. Bir dənə canlı maksimum bəyənək. Canlı bəyənməsi çox azdır. Bəyənmə, bəyənək. Bir dənə maksimum bəyənək, müəllimlər. Bəyənmə maksimum eləyə davam eləyək. Bəyənək. Yeni qoşulan müəllimlər, zəhmət olmasa canlı bir dənə bəyənin. Bir də yoldaşlarınızla zəhmət olmasa bölüşməyi, kanala abunə olmağı unutmayın. Yaxşı. Qəbul imtahanında əslında imtahanından yox imtahanından yazmalı idim. Ola bilər səhv gedib, eybi olmaz. E, i̇ndi texniki səhflər ola bilər. Həndi Azərbaycan dili müəllimləri deyir ki, müəllimə səhv yazıbdı. Qəbul imtahanından sonra, imtahanından sonra olmalıdır. Zenfra öz nəticəsinə görə məyus olur. Və mən niyə axı belə nəticə topladım? Vaxtında zaman ayırsaydım, dərslərə bəlkədə belə olmazdı, deyir. Pa, getdi girdi miyə Sualları gördü, düşdü şoka. Gəlib evdə haç özünü məhkəmə eləsin, haç özünü kəssin, haç özünü belə deyək də öldürsün, xeyri yoxdur. Bax, bu bəzi müdavimlərə aittdir. Oyan, ayıl. Ayıl çi. Bu sənə göstərir ki, ey müdavim, ayıl. Yəni özünü sonradan qiymətləndirsən nə faydası var ki? Sən Miqdən kəsləndən sonra. Bax bu yetim də getdi Miqdən kəslidi, gəldi. Ya, ya, planlaşdırmalıq bir şey yoxdur. Məullimlər, baxın, oxumayan, mənim dəvəmim olmayan müəllimlər. Hər mərhələnin özünün özdəlikləri var. Mənimə yazıb ki, planlaşdırmanı düzgün etməyib. Xeyr, planlaşdırmalıq bir şey yoxdur. Bu yazıq vaxtında əziyyət çəkmədi, gəldi axırda özünü mühakimə edir. Nə mənası var ki? Nə mənası var? sonda özünü mühakimə eləsin. Mühakimə etmək sonda lazımdır, amma bu son dəyişəcəkmi? Xeyr. Summativ qiymətləndirmədə şagird zəif nəticə topluyur və sonra deyir ki, ay Allah, mən niyə vaxtında oxumadım? Bu günləri mən zəif nəticə topladım. Bu nədir? Özünü qiymətləndirmə. Amma geriyə dönüşü varmı? Xeyr, yoxdur. Refleksiya deyil, müəllimlər. E, kimlər əgər bizim müdavimlər değilsə, İzahlara diqqətlə dinlin, təbii ki, bizim müdavimlər də izahı diqqətlə dinlin, e, tam şəkildə başa düşün. Demək, qəbul imtahanında Zenfra öz nəticəsinə görə məyus olub, mən niyə belə etdim? özünü mühakimə edirsə, mühakimə etmək yadınıza saxlayın. Mühakimə mühakimə aiddir qiymətləndirməyə, qiymətləndirməyə. Monitorikdə mühakimə yoxdur. Yadınıza saxlayın. Yaxşı. 6-cı sual. Davam eləyək, müəllimlər. mövzunun izlahi. Xeyr, YouTube-a yerləşdirməmişəm. İnşallah, bir neçə günə canlı yayım açacam və canlı yayımda izah edəcəm. Amma müdavillərimə izah eləmişəm. Yəni tez-tez də üzərində də izah elə, eləyirəm. Yəni bunları da qeyd aparıbla bilərsiniz. Həqiqətən onsuz da necə izah eləmişəm? Son formada testlərin üzərində izah edirəm. Yaxşı, davam eləyirik. Davam eləyək. Yatmısız he? Ay müəllimlər, nə görsüz yuxuda? Mi gəgirə bildik? Neçə bal topladız? Ayıl. Ayıl. Yaxşı, canlı bir dənə bəyənək, davam eləyərik. Ayıl. Yaxşı, bugünkü dərsdə müəllimin meyar üzrə qiymətləndirməsi şagirdi məyus edir. Aha. Şagird deyir ki, mən bunu daha yaxşı bilməliyəm və bunun üçün qərar verir ki, bu gündən sonra daha yaxşı oxuyacağam. Aha, şagird qərar verir. Yo, mən demirəm ki, kəsləsiz müəllimə, mən elə söz demədim ki, o, mən niyə eləsəz deyim ki? Demək, ilildən çətin gəlir. Bəli. Demək, qərar verir ki, bu gündən sonra daha yaxşı oxuyacam. Bax, bu mənim bəzi müdavimlərimə aiddir. Hər gün mənə söz verirlər. Pa Hər gün söz verirlər. Hər gün məqsəd qoyurlar. Hər gün deyir ki, səhətdən diyetdəyəm. Səhətdən diyetdəyəm. Bir də görsən axşam diyet pozuldu. Nə olacaq? Özünü tənzimləmədə məqsəd Məqsəd qoyur ki, məqsəd qoyur ki, mən səhətdən diyetdəyəm. Aha, qərar verir. Amma, amma artıq qərar verirsə, məqsəddi, o qərarı dəyişirsə, pozursa, oxumursa və s., bu da emosional tənzimləmə olacaq. Hər axşam deyir ki, diyetdəyəm, bu səhətdən diyetdəyəm. Bu söz bizə gəldi. Təhz sizə gəlmədi, elə mənim özümə də gəldi. get görüm sənə deyirəm gəlm sən eşid. Bəli, məqsəd bu gündən məqsəd qoyuram. Su oxuyacam. Sabah Aylin biri zəng elir ki, Ay Xədicə, bəlkə birdən gedək, təzə film gəlibdi. Xədicə deyir ki, ay Allah! Di, ürəyim o, dur, nə ilə mən də ora getmək istəyirdim. Ay Xədicə, bəlkə Bir dənə gedək dəniz qırağına. Xədicə deyir: "Hə, e, hə." Xədicə toy var, e, nə geyinəsən, cə gedib paltara baxaq." Xədicə deyir: "Elə ürəyimə oxudu, necə gedək." So, getdi. Məqsəd yada düşmədi. Əl-Fatiha. Məqsədə bir dənə Fatiha. Yaxşı. Yuxularımda. Yaxşı. Demək, məqsədi müəyyənləşdirirsən, məqsəd qoyursan, Səra plan qurursan, sonra da nə edirsən? Addımlayırsan o plana. Ay, sağ ol. Elə bax ona görə deyirəm. Axşamdan deyirsə, şahsənəm, how hə? are you? Yaman gülürsən. Keçən dərslərdə yox uydun. Yəqin ona görə gülürsən. Axşamdan müdavim deyir ki, sənə səhərləri sabahları pandam kimi düşəcəm dərslərin canına. Hə, düşdü elə bu dəqiqə. Yaxşı. Getdik. 7-ci sual. Bir dənə canlı bəyənək. Məmlə canlı bəyənək davam eləyək. Bir dənə üz eləyək canlını bəyənməsini. Yəni bu gözə layiq deyilik biz. Mən müdavimlərin nəfəsindən üşə bilirəm ki, onlar hansı tərəfdən nəfəs alır. 150-yə canlını. Canlını bir dəyə 150-yə 3 150 dəfə sualımız qalıb. maksimum bir də bəyənək. Bir də müəllimlər, canlı bitəndən sonra hamınızdan çox xahiş edirəm. Canlının linkini maksimum sürətdə hər qrupda paylaşın. Yəni icazəlidir, bütün hər kəs üçündür. Hər yerdə paylaşa bilərsiz. Bu bizim kanalımızın böyüməsinə, bizə dəstək olmamızın, yəni böyük belə deyək də, köməyə olar. Çünki kanalımız artıq 20k-dır. İstəyirik 30, 40, 50, 60 k olsun ki, hər kəsin qarşısına çıxsın. Nolar ki, paxıl olmayın. Getdik. 7-ci sual. Sevimli dərsləri oxuyan zaman ona çətin gələ çətin gəlsə, hə, burada da dəniymişəm. Gəlsə də mövzulara başa düşmür. Burda necə? Ona çətin gəlsə, mövz, gəlsə də mövzuları başa düşmür əsəbləşir. Hətta məyus olub bu dərsmənlik deyil deyir. Qapalı düşüncə, qapalı, qapalı düşüncə deyir mənim müdavimlərim. Mənim müdavimlərim. Ömrümü baltaladılar. Həqiqətən. Demə, qapalı düşüncə nəyinir? İnsan emosional tənzimləmədədir. Yəni bu insan çətinliyə tav gətirə bilmir. Deyir ki, deyil ki, mənlik deyil, amma mənlik deyil, uşaq söy mənim əsəblərim dözmür. Kitabı tulluyur. Hələ az qalıb PDF-lərimi divara çırpırlar ki, yoxu yox, yox bizlik deyib su, a, oturub ağlayırlar. Bir də görsə müəllim səs atır. Məllimə deyirəm nə olub? Məndə yerəbi ayğırnəsi olubdu. Müəllimə çox pisəməyə ağlayıram bu dəqiqə. Mən bu dərsə öyrəvə bilmirəm. Həfsun. Müəllim başlayır buna dəstək göstərtməyə ki, bu o qapalı düşüncədən çıxsın. Demək bu nədir? Emosional tənzimləmə. Yəni şagird, indi şagird deyəndə müəllim. Müəllim. Müəllim necədir? Müəllim artıq emosiyalarına qapanıbdı. Axşam hamı yığılıbdı qonaqlıqdır. Sən də diyetdəsən deyirsələr ki, evdə məqsədlə şəkildə gedəcəm bir dənə ancaq kebab yeyəcəm, ət yeyəcəm, salat yeyəcəm. Ümumiyyətlə xəmir yeməkləri yeməyəcəm. Desə ümumiyyətlə yeməyəcəm. Ta ki ora çatana qədər. Ora çatanda dil əşi, 5 günlük dünyadır, ye su. Hədirsən yiyim də nə olar, bir gündən nə olardı ki? Elə o gün, bu gün Bu emosional tənzimləmədir. Hisslərinə qalib gələ bilmirsən. Hisslərin səni özünə çəkir. Desən ki, əşi kimdir? Mənim dietam Deyil, pozam. Elə bir güvvətli insan ola bilməz. Hə. Buna baxırsan ki, uje qabın qabını çörəklə sıvırırsan. Sabahtan başlayıram tezdə. <laughs> hə. Başlayım müəllimlər. Bir də baxırsan ki, boşqaf ağaq baxdı, yumağa ehtiyac yoxdur. Sonra gəlsə evə, desən ki, ay Allah, bə məən özümə söz vermişdim axı. Yox, yox, sabahtan başlayacam. Tapozmuşam, pozmuşam. Gəl geyim bir dənə tip salım yeyim. Deyirsinizsə, bu deməkdir ki, siz emosional tənzimləmə bacarığında deyilsiniz. Yey iç çökən. Yox ay müəllimlər. Nə isə getdik. Prosiməmdə izah edirəm ki, yadınızda qalsın. Ruhdan düşmə. Da düşəcəyə qədər düşüb də. Yaxşı, 7-ci cavab nə oldu? Emosional tənzimləmə. 8 Qarın qardaşdan irəlidir. Allah haqq irəlidir. Qarın elə qabağa gəlir də. Həqiqətən o cümlə məntiqi cümlədir. On fikirləşib deyiblər, eləsiz elə belə deyiblər. Qarın qardaşdan irəlidir. Qardaşsənsə qarın da qabaqdadır. Elə onun nəzərdə tutub deyiblər də onu. Bəs o nə üçün deyiblər? Boş-boşuna atalardan boş-boşuna söz çıxmayıb, ey müəllimlər. Atalar elə ən yaxşısını onlar biliblər. <laughs> Yaxşı müəllimlər. Oxuyaq. 8-ci sual. Zahir anasının dediklərindən sonra iradəli şəkildə dərslərə diqqətini yönəldir. Aha, anasının dedikləri var. Anasının dedikləri. Birincisi, burada monitornik olacaq, özünə diqqət yetirir. Monitornikdir. Demə anasının dediklərindən sonra anası deyir, o da diqqət yetirir. Bu nə olacaq? Əlbəttə ki, rəy. Özünə monitorinqdə rəy olacaq. Rəy. Niyə? Çünki, çünki anasının dediklərindən sonra rəydən sonra özünün şahididir. Rəy var, rəy var. Deyir ki, sən bunu düz eləmirsən ha, o da özünə diqqət eləyir. Əlbəttə ki, rəy olacaq. Özünə monitorinqdə rəy. Bəli, ayıltdı. Gör, ana balasına aydı, amma mən sizə ayılda bilmədim ki, 4 ayımız qalıbdı. Görsüzmü? Ayıl deyirəm, amma ayılmırsınız. Mart da çıxdı, ju. Martda çıxdı, hələ müəllimlər özündə özünə gəlmədilər. Demə, aprel, may, iyun, 3 ay yarımda, elə bir 4 ay da, 4 ay. 4 ayımız qalıb. Bir də baxasız ki, müəllimə deyir ki, bir ayımız qalıbdı. Bir də baxasız, müəllim deyir ki, bir günümüz qalıbdı. Harda isə 9-da səf eləmsəm, gəl baxaq. Bu gün müəllimin verdiyi məsələlərdə Zibanın səhfləri çox idi. Bu arada fikir verirsiz, adı dəyişmişəm. Fikir verirsiz? Adı dəyişmişəm. Bilirsiz niyə? Bu testi yazanda bir müəllim zəng elədi, Ziba müəllimə idi. Dərsə qoşulmaq üçün dedim elə müəllimin şərəfinə, müəllimin adını suala salacağam. Yoxsa bunun adı ya Hüseyn olacaq idi, ya Leyla olacaq idi, ya da Aydan olacaq idi, ikisindən biri. Bayram çıxsın, yaxşı olacaq. Ay müəllimə, Allahı and olsun, o bayram bitməyəcək. Əsl bayram, əsl bayram. Əsl bayram. Bizsiz nə vaxt olacaq? O miqə girəndə A, a məndə bir də məllimə var, Aynurə məllimə. Deyir məllimə: "Mən 20-ci imtahan verəndən sonra bütün bayramları bir yerdə keçirəcəm." Boş şeydir. Şəkərburalar şəkəri buradan, paxlavadan bayram olar. Əsl bayram müsəlmanın rahat yaşadığı gündür. Yaxşı. Bir dəfədə mənim adımı yaz. Baş üstə. Bu gündən sonra günə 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 yazsam ancaq, günə sevgiyəcəm, trend eləyəcəm. Milli imtahanı inşallah iyul ayında olacaq. İyundan da sənəd qəbulu başlayır mayın axırından. Yaxşı. Demək deyir ki, Ziba səhflərini müəyyən edir ki, mən harda səhv etmişəm. Ay Ziba müəllimə, siz nə harda səhv etmişisizsə, siz bunu necəcə siz müşahidə edəcəksiz? Allah eləməsi cinayət baş verir. Gəlir ekspertlər. Deyir ki, harda baş verir? Necə baş verir? Nəni müşahidə eləyir? müşahidə eləyir. Deyir ki, bu gün müəllim verdiyi məsələlərdə Zibanın səfi çox uydu. Ziba gəlib özünü müşahidə edir. Müşahidə edir ki, "Bəs mən bu öyrənmişdim axı, nə oldu? Və mən harda səhv elədim?" Çox sağ olun, müəllimə təşəkkür edirəm. Hə. Demək, bu e, e, müşahidə elədi. Bəli. Baxın. Acaq olma, acaq olma. Desəydi ki, bu günkü müəllimin verdiyi məsələlərdə Zibanın səhvi çox çıxdı. Ziba bilir ki, məsələnin ardıcılığında səhv edib. Və yax da məsələnin həlində səhv edib. Olacaq acaq. Bax, əzizlərim, bir dənə açar söz verəcəm. Özünüzdə qeyd edin. Hələ müəyyənləşdirəcəksə Hələ dəqiq deyilsə, prosesi hələ müşahidə edəcəksə, olacaq nə? Müşahidə. Amma dəqiq bilir. Səfi nədir? Açaqdırsa, açaqdırsa, bu olacaq açaq olmaq. Yəni müşahidə də bilmir. Müşahidə hələ müəyyənləşdirməyə çalışırdı. Özünü ölçüb biçirci görüm, mən nə də səf eləmişəm. Ba hal hazırda ayına ilə sən müşahidə edirsən ki, mən nə də səf elədim. Mən izah eləyəndən sonra sən acaq olursan ki, a, mən burada səhv eləmişəm. Başa düşdün? Ayına müəllimə. Okay. Hələ 9-cu sualdayıq, maşallah, 45 dəqiqədə danışıram. Bu videonun hər kəsə faydası çox olacaq. Əla. Bax indi səni anlamağın, anlamağın acaqdır. Amma bura qədər özünü müşahidə aparırdın ki, mən nədə səhv eləmişəm, o olacaq nə müşahidə. OK, 10-cu sual. Mənimlə ümumiyyətlə mən fikirləyirəm, metaqognitivlə bağlı heç bir yerdə test yoxdur, heç bir yerdə. Amma biz maşallah olsun hərsa bir bəkədə bir 50-dən çox test işləmişik. Həm sualcaq formasında, canlı formada dəstə demişəm, həm 10 dənə burda Telegram-a atmışam. Yəni işləmişik, xeyrəm, heç bizə testə ehtiyac yoxdur. Texnologiyadan olacaqlarına rahat olmayın, müəllimlər, inanırsınız? Vaxtım çox azdır. Vallah çox azdır. Kurikulumdan yeni mövzular var, texnologiyadan sınaqlar hazırlayıram, dərslər keçmək, ondan sonra yeni mövzuların PDF-ini mən bu e, e, kurikulumdan da, texnologiyadan da yeni mövzuların ancaq e, PDF şəkildə hazırlayıram. Müdəbbimlərimə, yəni hazır kitabdan atmıram. Özüm yazıram, açar sözlərin atıram ki, rahat vurmada öyrənsinlər onu görə vaxt çatdıra bilmirəm amma açacam nə rahat olmayın. Aqil bugünkü dava dava dadın nədir? Tələsi yazmışam. Ya, davanın, davanın nə üçün başladığını və niyə baş verdiyini çox yaxşı bilir. Belə ki o artıq səhflərini qavrayıb və bunları daha yaxşı anlayıb. Görürsüz bax. Desəydi ki səhf hardadır, kimdədim şahid olardı. Bu nədir? Aqil bugünkü davanın nə üçün başladığını və niyə baş verdiyini çox yaxşı bilirsə və artıq bu qavrayır ki, bunları daha yaxşı anlayıbsa, olacaq acah olma. Bəli, 6 dənə kurikulum olmalıdır. 6 kurikulum düzünüz olmalıdır. 6 dənə kurikulum yazma yox, 6 6 dənə kurikulum düz yazmalısınız. Bəli, artıq acah olacaq. Hə, günel yazıb ki, refleksiya nədir, müəllimə? Refleksiyada necə olacaq? Refleksiyada desəydi ki, Aqil, ayaqdakı Aqil. Bu gün davada eee davada əvvəlki kimi reaksiya vermir. O əvvəlki kimi, məsəl üçün, yəni refleksiyada artıq nə edir? Artıq özünü əvvəlki ilə, bax aid bildiyimiz refleksiya var. 3 2 1 vəsaitə. Bax bura aətidir. Yəni öz bildiklərini, əvvəlki bildiklərindən, keçmişi ilə özünü müqayisə edir. O əvvəlki kimi deyil, artıq hər şeyi daha yaxşı başa düşür. O, e, məsəl üçün, və hətta ki özünün əvvəlki vəziyyətindən indiki vəziyyətini müqayisə edir vəsaitə. Bax bu şəkildə refleksiya artıq özünü əvvəlki vəziyyətdən indiki vəziyyətinə mühakimə edir. Yəni qarşılaşdırır, belə deyək də, lori şəkildə. Yaxşı, yazın görək 10 dənə sualda neçə səhviniz çıxdı. Yazın. Gedin ilahə məlmə gedin. Bir də müəllimə zəhmət olmasa bizim canlımızı bütün müəllimlərdən xahiş edirəm. Öz qruplarınızda hazırlıq yoldaşlarımızdan paylaşma unutmayın. Quyun hər kəs bunu bilsin. Bütün hər kəsə zəhmət olmasa bir dənə paylaşın yoldaşlarınızla, bölüşün, olduğunuz qruplarda. Onlar da fərqi yoxdur, sertifikatisiya olsun, miq olsun, bu sualdan hər kəsə düşəcək. Demək, müəllimlər, mən canlı yavaş-yavaş sonlandırıram. Bir dənə canlı 100 eləyək, bir dənə 100 eləyək, müəllimlər, hələ 100 olmamışıq. Bir dənə hər kəs toxunsun. Bir də canlı kim bəyənməyibsə, bəyənənlər yox, bəyənməyənlər bir də bəyənsin. Canlı yekunlaşdırıram. Demək, inşallah ki inşallah ki bu dərslə bağlı bir gün yenə canlı yayım açacam, geniş izah verəcəm, geniş formada özdə löyfə qarşısında. Löyfə qarşısında elə bir izah olacaq ki paylaşacağam inşallah. Kanala abunə olun ki, hər birinə xəbərdar olasınız mənimlər. Və və bu dərsdən sonra mən hər kəsdən çox xahiş edirəm. Öz fikirlərinizi, dəstəyinizi və rəyinizi rəy bölməsində yazmağı unutmayın. Bizə dəstək olun, öz fikirlərinizi, sizin fikirləriniz bizim üçün əhəmilidir. Zəhmət olmasa, rəy bölməsində hər birinizi gözləyirəm kanalı bəyən e, abunə olmağı, bəyənmək unutmayın və bir də əgər siz də sadə formada kurikumu öyrənmək istəyirsinizsə, miq və sertifikasiya mərhələsindən hazırlaşırsınızsa, bizim nömrələrlə 050 566 0061 nömrəsinə əlaqə saxlayaraq yeni qruplarımıza qoşula bilərsiz. Hal-hazırda mart qrupumuz ayın 14-də dərsə başlayır, axşam saatlarındadır. İlin son axşam səhər qrupudur. Kim istəyirsə buyuruq qoşulsun. Sonradan axşam səhər olmayacaq. Aprel qrupu isə günorta səhəridir. Hansı qrup istəyirsinizsə indidən qruplara qoşulun, zəhmət olmasa. Yaxşı müəllimlər, mən sonlandırıram. Son kərə e, bəyənməyi, paylaşmağı unutmayın. Özünüzə yaxşı baxın. Görüşərik inşallah. Allah amanında.